Salam, hər vaxtınız xeyirli uğurlu olsun. Əziz Xəzərin sahilində verilişinin dəyərli izləyiciləri. Biz Xəzərin sahilində hər zaman özünə məxsus insanların fikir dünyasına qonaq oluruq. Bugün də sözə, fikrə, ömrünü fəda etmiş, ömrünü ona həsr etmiş bir insanın, yəni bir Azərbaycan ədəbiyyatı dedikdə anar imzası özünə məxsus imzadır və möhürdür deyə bilərik. Bugün biz anar yaradıcılığına, anar fəaliyyətinə qonaq olmuşuq, gəlmişik bura və Xəzərin sahilində bu gözəl məkanda yerləşən Bakımızda Yazıçılar Birliyindəyik və anar müəllimin bugün qonağıyıq. Anar müəllim, biz xoş gəlmişik. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Necəsiniz Anar müəllim? Sağ olun, təşəkkür edirəm, çox sağ olun. Anar müəllim, Xəzərin sahili dedikdə bu maştab olaraq çox genişdir. Bakı şəhəri və Xəzər insan, Bakı şəhərində yaşayan, Bakı şəhərində fəaliyyət göstərən, məkanından asılı olmayaraq, hər biri Xəzər adamıdır deyə bilirik. Anar da Xəzərin adamıdır. Anar da Bakıda doğulub boya başa çatıb və Anar üçün Xəzər xüsusi önəm daşıyan ən vacib faktordur deyə bilərikmi? Xəzərin sahilində Azərbaycan böyük ərazidir. Tək Xəzərin sahilində yerləşmir. Bir yandan böyük Qafqaz dağları var, kiçik Qafqaz dağları var və torpağımızın hər qarışı bizim üçün əzizdir. Və bizim bu torpağı oxşayan, ona necə deyirlər, onu tumarlayan Xəzər dənizi də bizim üçün çox əziz bir vətənimizin bir parçasıdır. Ona görə bizə hamımızın ona da böyük məhəbbəti var. Sizin yazmış olduğunuz əsərlər, romanlar, povestlər və ssenarilər bugün, ümumiyyətlə bugün qiymət verdikdə, bugün Anarın fəaliyyətini bir mənalı şəkildə onun oxucuları qiymətləndirir. Çünki illər boyu biz Anarın əsərləri ilə böyüdük deyirlər və bunu elə bir insanlar, bugün sosial şəbəkələrimiz var və bu sosial şəbəkələrdə hər bir kəs müəyyən insanları təhlil edəndə bir Anar imzasında dayanırlar. Yox, onun qələmi var və onun əsərləri ilə biz böyümüşük deyirlər. Anarın imzasını digər imzalardan fərqləndirən sizcə hansı xüsusiyyətidir? Mən təşəkkür edirəm sizə ki, bu xatırladırsınız ki, doğrudan da mən şəbəkələrə daxil olmuram, ona görə xəbərim olmur. Bəzən gəlib deyirlər və sizin dediyinizə görə əgər bir çox adam deyirlərsə ki, mənim kitablarımdan böyüyüblər, mən onlara ancaq təşəkkür edə bilərəm, minnətdarlığımı bildirə bilərəm. Fərqi isə mən deyə bilmərəm, onu oxucular deyər, tənqidçilər deyər. Nə cür deyə bilərəm ki, mən filan kəsdən filan şeyə görə fərqlənirəm. Mənim də indi öz üslubum var, öz həyat yolum var, öz yaradıcılığım var, çalışmışam o üslubuma, zövqümə sadiq olum, etibarlı olum, sapmayım o yoldan. Və indi nə çıxıbsa meydandadır, oxucu deyə bilərəm. İstənilən yaradıcı adam, bəli. İstənilən yaradıcı adam qarşısındakını düşünüb yazanda, bəlkə də öz üslubunu itirə bilir, amma özünü düşünüb yazanda qarşıya birbaşa təsir edə bilir. Yazıcı Anar qələmə əlini alanda qarşındakını düşünür, yoxsa özünü düşünür? Bəli, o yazdığın üzərində düşünürsən də. Çünki yazdığından kənar şeyləri düşünməməlisən sən. Necə yazırsan, nədən yazırsan, nə barədə yazırsan, nə məqsədlə yazırsan. Yəni, əsər yazanda bütün varlığın o əsərlə bağlı olur. Onun bütün o əsərin qayğılarını çəkirsən, o əsərin necə alınacağını düşünürsən, nə vasitələrdən onu daha yaxşı ifadə eləməyi düşünürsən, bunları düşünürsən yazanda. Bölsək janrlara və hekayə, povest, roman, ssenari, film ssenarisi. Yəni, bugün də deyirsiniz ki, artıq şeirlər yazırsınız. Hərdən birdən vəli. Və hələ o məqama da qayıdacaq ki, niyə indi? Və bu janrları seçəndə Anarın özünə yaxın olan janr hansı janrdır? Müxtəlif janrda yazıramsa, demək, hamısı mənə yaxınında. İntihası elə şeylər var ki, onu bu janrda ifadə eləmək olar. Elə janrlar var ki, bunu məsələn, mən ekranda görürəm, ona görə ssenari yazıram. Bu mövzunu səhnədə görürəm, ona görə piyes yazıram. Yaxud ancaq nəsr vasitəsilə, hekayə, roman, poist yazıram ki, onları o janrlarda. Çox vaxtda mən esseylər yazıram, məqalələr yazıram. Yəni, elə mövzular var ki, onları ancaq real faktlar əsasında yazmaq olar.
xatirələrim mənim çıxır, məsələn, müxtəlif gördüyüm insanlar haqqında. Yəni, hər janrın, hər mövzunun öz tələbatı var, o tələbatı uyğun olaraq yazırsan. Doğrudur və bugün Anar müasir Azərbaycan və müasir gənc Azərbaycanlı oxucusunu düşünəndə hansı mövzulara toxunsa onların ürəyinə yol tapa bilər deyə düşünür? Mən o vaxt heç vaxt fikirləşmirəm ki, kiminsə ürəyinə yol tapım. Mən öz ürəyimdəkiləri və beynimdəkiləri ifadə eləməyə çalışıram. İndi kim bu, kimə bu maraqlıdırsa da ondan nə isə və əgər siz bayaq dediyiniz kimi bir neçə nəsil mənim yazılarımla böyüyübsə, demək hər halda bu yol tapır onların ürəklərində. Demək ki, Anar özünü, öz fikirlərini, öz ifadələrini nəzərə alır, yazır və qarşı tərəf artıq onu öz istədiyi kimi qəbul edir. Kim necə qəbul edirsə, elə. Müasir oxucu qani eləyirmi siz, Anar bəy? Yox, qani eləmir, ancaq ona görə ki, çox az oxuyurlar. Kitaba maraq azalıb. Daha çox şəbəkələrdə olurlar, əsərlər haqqında təsəvvürləri ancaq şəbəkələrdən aldığı biliklərdir. Ona görə əlbəttə sadiq oxucular da var, ədəbiyyata sadiq olan oxucular var ki, onlar hələ də kitab alırlar, kitab oxuyurlar. Mənim bir yazıcı kimi əlbəttə çox böyük təlaşım ondan ibarətdir ki, get-gedə kitaba maraq azalırsa bunun axırı faciədir. Çünki kitabsız insanın mənəviyyatı yetişə bilməz. İnsan ədəbiyyatla, mənəviyyatı ədəbiyyatla yetişir, kitabla yetişir. Güman edirəm ki, bu bir keçəri bir məqamdır və kitaba maraq yenidən canlanacaq. Bir nəfərdən soruşurlar ki, bax, indi texnika inkişaf eləyir, filmlər çıxır, 3D, 4D, 5D və bütün hər kəs o filmlərə meyil göstərir. Yəni, bu tamaşalar, teatrlar nəyə lazımdır, kimə lazımdır, bunun sonu nə olacaq? Roma, səhv eləmirəmsə, mütəxəssisindən soruşurlar. O isə heç düşünmədən cavab verir ki, sonda hamı teatra və tamaşaya dönəcək. Bugün yazıların təqdim edilmə platforması dəyişib. Yəni, əvvəl biz kitab vərəqləyib oxuyurduqsa, indi bir planşet qədər əlimizdə vasitə dəyişib. Yəni, buradan çevirib oxumaqlar olar. Yetər ki, oxumağa mövzular və oxumağa maraqlı bir nələrsə olsun. Siz kitablardan çıxış eləyirsiniz, yoxsa ki, yazmış əsərlərdən. Məsələn, necə fikirləşirsiniz? Bax, bugün ziyalılarımızın böyük əksəriyyəti gənclərin kitaba marağının olmamasından danışır. Bunun üçün festivallar keçirilir, bunun üçün tədbirlər həyata keçirilir. Amma o gəncləri çox cəlb etməyə nail olurlar, olmurlar. Bilmirəm, siz bunu daha yaxşı bilərsiniz, çünki bu işin içindəsiniz. Olurlar mı? Əlbəttə, gələcək gənclərindir, bu şübhəsizdir. Orta yaşlılar da, yaşlılar da girəcəklər, gənclər orta yaşda olacaqlar, sonra onlar da qocalacaqlar, onlar da girəcəklər və bu davamiyyət davam edəcək. Amma hər şeyi bir zümrəyə, bir yaşa qayıt eləmək yox. Mən ancaq onun üçün yazıram ki, cavanların xoşuna gəlsin. Mən şəxsən elə hesab eləmirəm. Mən əlbəttə çox sevdirəm ki, cavanlar da mənə maraq göstərirlər. Amma mən yazanda fikirləşirəm ki, mən yaşlı adamlar da oxumalıdır, orta yaşlı adamlar da oxumalıdır, qocalar da oxumalıdır. İstək budur, tək cavanlara görə yox. O ki, qaldı, bilirsiniz, siz çox ciddi mətləbə toxunursunuz. Ona görə mən də biraz buna ciddi cavab vermək istəyirəm. Mənə elə gəlir ki, bizim zamanənin, tək bu bizə aid deyil, bizim ölkə aid deyil, bütün dünya aiddir. Çox böyük bir bəlası odur ki, bu şeylər televiziya ekranlarında filan zat kliplər yalandı. Bu kliplər insanları klip düşüncəsində, klip ritmində yaşamağa alışdırır. Yəni, sən bir şeyə diqqət eləmək istəyir, dəyişir, başqa şey göstərilir, dəxil olmayan üçüncü şey göstərilir, xaos yaranır. Bu xaosun içində bir məntiqi tapmaq, nəyə görə bu qadrdan sonra bu qadr gəlir, bu qadrın bura düşməyinin nə mənası var, bunu düşünməyə imkan vermirlər. Bax, bu klip düşüncəsi ədəbiyyata münasibətdə gəlir. Həyat tələsir. Yox, mənim işim var. Metroda gedirəm, hə, bir az kitab oxuyum. O biri stansiya gəldi, kitabı qoydum, atılıb getdim. Sonra yadımdan çıxmışdı, yadımdan çıxdı ki, nə oxuyuram filan. Televizoru qurdum, hə, bir az baxdım, yox, köçürdürəm o biri kanala. Bax, bu ritm insanı düşüncədən, insanı nəyisə dərk eləməkdən ayırır. Məni, bax, bir yazıcı kimi və bir insan kimi, bir ziyalı kimi düşündürən budur ki, bu bütün dünyaya aiddir. Bu ritmin axırı nə olacaq? Bu ritmi elə tələsmək, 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 tez, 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 tez,
Axırı bunun iflasla qutarabilir. Axırı tamam mənəviyyatsızlıqla qutarabilir. Biraz sakitlik lazımdır, biraz dayanıb düşünmək lazımdır. Biraz bir məqam lazımdır ki, insan dərk eləsin okuduğunu, gördüyünü, eşitdiyini. İndi bu dərk etməyə macal qalmır insanın. Bax, bu böyük bir bəla. Bax, çox maraqlı, çox həssas və çox da yaralı məqamı indi müzakirə edirik. Sizin dövr və bugünkü dövr, yenə gəlirəm, gənclər və yaşlı nəsil, ortadakı orta nəsil bu keçidləri, ruslar demiş, plavını keçə bildi. Amma yaşlı nəsillə gənclərin arasında kəskin şəkildə fərq var. Bax, o dövrdən bu dövrə gəlmiş və müəyyən dövrləri yaşamış bir insan olaraq, yəni biz çox şey gördük, yaşam tərzinin sürətlə fərqini, dəyişməsini gördük. Bu hardan başladı, nədən oldu? Biz bunun kökünü bir tapaq ki, sonra onun çıxış yolunu araşdıraq. Harada başladı? Bax, bu boşluq nədən yarandı? Bu boşluq dünyada başlandı, bu təxminən İkinci Dünya Müharibəsindən sonra. Çünki İkinci Dünya Müharibəsinə qədər bütün müharibələr nə cür idi? Müharibə edirlərdi, uzun illər. Hücum edirlərdi, müdafiə olunurlardı, tələfat olurdu, qurban verirlərdi filan. Amma İkinci Dünya Müharibəsinin sonunda Amerikalılar Hiroşimaya və Yapon şəhərləri, Hiroşimaya və Nagasakiya nüvə bombası atmaqla müharibənin də ritmi dəyişdi, şuur da dəyişdi. Məlum oldu ki, bir anın içində bütün dünyanı məhv eləmək olar. Ondan sonraki Amerikanlar bunu tapandan sonra və həyata keçirəndən sonra bu cinayət mən adlandırırdı ki, günahsız bir şəhərdə 200 min insan, heç bir günah olmayan insanlar məhv olurlar. Sovet İttifaqı da ona qarşı məcbur oldu ki, silah tapsın, tapdı. Atom nüvə pariteti yarandı. Və bütün dünya elə bil ki, bir qorxu içində yaşayır ki, hər dəqiqə, indi xüsusilə bu son illər qorxu biraz da, hər an bütün dünya məhv ola bilər. Ona görə də bu düşüncədən çıxış eləyərək, qərbdə məsələn, o bitniklər əmələ gəldi, nəmlə. Yəni, həyatın bir anından zövq almaq, bir anını yaşamaq, sabahı düşünmədən yaşamaq, ancaq bugündən yaşamaq, bax, bu psixologiya yarandı. Bu, ikinci müharibədən və bu şeylərdən sonra. İkinci böyük hadisə isə Sovet İttifaqının dağılması oldu. Çünki Sovet İttifaqı dağılandan sonra 15 müstəqil ölkə yarandı və bu ölkələr birdən-birə, başqa ölkələr əsrlərlə keçdiyi yolu bunlar 10 il içində, 15 il içində keçməli oldular. Nə? Bu yol nədən ibarətdir? Plan təsərrüfatından bazar iqtisadına keçid, bu bir. Böyük bir dövlətin əyaləti olmaqdan müstəqil dövlətə keçmək, bu iki. Totalitar bir rejimdən demokratik rejimə keçmək, bu üç. Deyirəm, bu üç şeyi başqa ölkələr illərlə, bəzən yarım əsr, ya bir əsr keçir. Biz bunu 10 ildə, 15 ildə keçməli olduq. Azərbaycanda isə bütün bunlara əlavə olaraq Qarabağ müharibəsi, torpaqlarımızın işğal olması. Ona görə bütün Sovet Respublikaları içində o vaxt ən çətin vəziyyətdə olan Azərbaycanın. Və bu çətin vəziyyətdən biz indi-indi çıxırıq. Və bunun psixoloji şeyi hələ də qalır, şuurlarda qalır. 86 yaşımda mən çox xoşbaxtam ki, hər halda torpaqlarımızın azad olmağını gördüm. Şuşanın azad olduğunu, mənim sevimli şəhərim Şuşanın azad olduğunu gördüm, Şuşaya getdim. Və bu səadəti görə mən bunu dəfələrlə deyirəm, mən cənab prezidentimizə minnətdaram ki, bu qələbənin atası odur, bu qələbəni o yaratdı. Və doğrudan da bugün Azərbaycanın xoşbaxt olmaq üçün bütün şansları var. Bir odur ki, biz bu yolumuzdan sapmayaq, ifrata varmayaq, ən vacib bir sahə olan mədəniyyətə daha çox fikir verək. Çünki insanları mədəniyyət formalaşdırır, insanların mənəviyyatını, şuurunu, varlığını mədəniyyət şuuru formalaşdırır. Mədəniyyətin bütün sahələrini mən nəzərdə tuturam. Təhsili də, elmi də, ədəbiyyatı da, kinonu da, rəssamlığı da, musiqini də və s. Bax, bu sahələrə biz mələ gəlir, çox böyük diqqət edirik. Qısa bir araya keçəcəyik, reklamlar. Reklamlardan sonra buradayıq. Yazıçı Anarın qonağıyıq və həmçinin də Anar bizim qonağımızdır və onun həyat fəlsəfəsi, onun yaradıcılığı, onun dünyası bugün bizim üçün maraqlıdır və biz də onun üçün nə qədər maraqlıyıq, onu yəqin ki, sual olaraq bizim üçün qalacaq. Qısa aradan sonra buradayıq.